Ağıllı uşaq, Azərbaycan xalq nağılı. Biri var idi, biri yox idi. Keçmiş zamanlarda bir xan var idi. Xan hər dəfə bir bəhanə eləyib, yan yörədəki kəndləri, şəhərləri talan eləyir, əhalinin var-yoxunu əlindən alırdı. Xan yaşadığı şəhərə bitişik bir kənd var idi. Oranı tutmaq çox çətin idi. Çünki kənddə dünya görmüş, ağıllı qocalar xanın hilələrinə hər dəfə cavab verir, onu məğlub edirdilər. Günlərin birində xan öz adamlarını başına yığıb, həmin kəndi tutmaq üçün tədbir istədi. Xanın baş məsləhətçisi dedi, nə qədər ki, həmin kənddə ağıllı, dünya görmüş adamlar var, oranı tutmaq çətin olacaq. Yaxşısı odur ki, əvvəlcə onları bəhanə ilə aradan götürək. Sonrası asandı. Xan bu təklifi bəyəndi. Elə həmin günü öz adamlarını yanına çağırdırıb tapşırıq verdi ki, nə təhər olur olsun, gedib o kəndin baş bilən adamlarını, qocalarını aldadıb, bura gətirəsiz. Xanın adamları hamısı eyni vaxtda kəndə doluşub, hərəsi bir qocanın evinə getdilər. Onlar hiləyə əl atıb dedilər, bizim xanımız bir məsələdə bərk çətinliyə düşüb. O ümidini sizə bağlayıb, kömək istəyir. Deyir ki, bircə günlüyə mənə məsləhət vermək üçün yanıma gəlsinlər. Xan qocaların gətirildiyini görüb, əmr elədi, hamısını zindana saldılar. Bu tərəfdən xan həmin kəndə getmək üçün atlı çağırdı. Üç alma verib dedi, bu almaların biri bir illik, o biri iki illik, üçüncüsü isə üç illikdir. Almaları apararsan həmin kəndə, cəmaatı meydana yığıb deyərsən ki, xan əmr eləyib ki, bunların neçə illik olduğunu tapsınlar. Onlara üç gün vaxt verirəm. Tapa bilməsələr, onda kəndi talan eləyəcəm. Əgər bu sirri tapan olsa, həmin adam yanıma, mənim xoşladığım heyvanla gəlməlidir. Həm də o elə adam olmalıdır ki, boyca məndən hündür olsun, mən ona aşağıdan yuxarı baxım. Çapar atlanıb xanın tapşırını xəbər vermək üçün həmin kəndə gəldi. Cəmaatı bazar meydanına yığıb əhvalatı söylədi. Çapar almaları verib geri qayıtdı. Kəndin cəmaatı nə qədər fikirləşdi, almaların sirrini tapa bilmədi. Bu kənddə qoca bir qarının Əhməd adlı balaca nəvəsi var idi. O çox ağıllı və qoçaq uşaq idi. Həmin gecə Əhməd səhərə kimi yata bilmədi. Çox fikirləşdi, suallara cavab tapa bilmədi. Axırda yadına düşdü ki, bu işdə böyüklərdən məsləhət almaq lazımdır. Nənəsindən xəbər aldı ki, kəndimizdə heç qoca, ağıllı kişilərdən qalan varmı? Qarı dedi, bala, kəndin kənarında bircə nəfər yaşı yüzü ötmüş bir qoca qalıb. Şikəst olduğu üçün xanın adamları onu aparmayıb. Əhməd səhər tezdən durub həmin qocanın yanına getdi. Gördü bir nurani kişidir. Saç-saqqala ağappaq qar kimi gözləri tutulub. Qıçları şikəst olub yerindən tərpənə bilmir. Əhməd ədəbərkanla qocaya salam verdi. Onun yanına məsləhətə gəldiyini söylədi. Qoca dedi, oğlum, məndən nə məsləhət istəyirsən? Əhməd xanın şərtlərini qocaya söyləyib, ondan kömək istədi. Qoca əlini alnına qoyub bir qədər fikirləşdi. Sonra sualların cavabını necə tapmağı Əhmədə öyrətdi. Axırda dedi, oğul, bircə sirri mən bilmirəm. Gərək onu özün tapasan. O da xanın hansı eyvanı xoşlamasıdır. Bunun üçün bircə çarə var. Gərək bir yolla xanın şəhərinə keçəsən. Çox ehtiyatla, tədbirlə bu sirri öyrənəsən. Əhməd dedi, elə bu saat gedərəm, həmin sirri öyrənərəm. Əhməd qocadan çox razı qaldı. Evdən çıxıb getmək istəyəndə, həyətdə bir qoca arvadın ocaq qalamaq üçün çör-çöp yığdığını gördü. Bu, qocanın bacısı idi. Qocanın bacısından başqa heç kimsəsi yox idi. Əhməd dedi, ay qarı nənə, bu çör-çöpü nə inirsən? Qarı dedi, oğul, odunumuz qurtarıb, meşəyə gedənimiz də ki, yoxdur. Odur ki, çör-çöp yığıram. Əhməd qarıdan balta bir çatı istədi. Qarı gətirib verdi. Əhməd gedib meşədən bir yekə şələ odun qırdı. Çatı ilə bağlayıb, qocanın həyətinə töküb getdi. Əhməd gedə-gedə ürəyində fikirləşirdi. Görsün, nə yolla xanın sirrini öyrənsin. Elə ki, şəhərin kənarına çatdı, gördü hər 100 addımdan bir əli qılınçlı gözətçilər dayanıb. Onların yanından keçmək mümkün deyil. Amma bir qədər kənarda xanın qoyun sürüsü göy çəmənlikdə otlayır, qoyunlar gah bu tərəfə, gah o tərəfə keçirlər. Əhməd bunu görüb kəndə qayıtdı. Kəndlərindəki çobanın yanına gedib, əhvalatı ona danışdı. Xahiş elədi ki, qoyunun birini kəssin, dərsini bütöv çıxarıb versin ona.
Çoban 5 dəqiqənin içində bir yekə qoşu kəsib, dərisini bütöv çıxartdı. Əhməd dərini bir dəsmala büküb, düz gəldi xanın sürüsü otlayan yerə. O bir ağacın altında qoyunun dərisinin içinə girib, başladı iməkliyə-iməkliyə sürüyə tərəf getməyə. Cəld özünü verdi qoyunların arasına. Gedib bir xeyli aralıda dəridən çıxdı. Dərini qatlayıb, büktü yenə dəsmala. Əhməd baxıb gördü, uzaqda sürünün çobanı göy otun üstündə uzanıb. Çoban bayatısı çalır. Yanında da bir keçi var. Keçinin buynuzları, üst başı par-par parıldayır. Bir qədər yaxına gedib gördü ki, keçinin buynuzlarını qızla tutublar. Boynuna qızıldan zınqrov taxıblar. Üstünə tirmədən şal salıblar. Daha nə başınızı ağrıdım. Keçini elə vəziyiblər ki, adam baxanda məhtəl qalır. Əhməd başladı keçiyə baxmağa. Çoban onu görüb dedi, Abala, nə çox baxırsan? Əhməd dedi, Ay çoban qardaş, mən belə keçi görməmişəm, ona görə baxıram. Çoban dedi, Sən bu şəhərin adamı deyilsən? Bu keçini görməyən adam yoxdur. Əhməd gördü çoban onu tanısa, işlər alınmaz. Odur ki, dedi, Mən heç yerdən gəlməmişəm, elə bu şəhərdə oluram. Amma nənəm məni bu vaxta kimi evdən heç yerə buraxmayıb. Odur ki, həmin keçini də görməmişəm. Çoban dedi, Bala, onda bil və agah ol ki, bu bizim xanın keçisidir. O uşaqlıqdan keçini çox xoşlayırmış. Həmin keçini xanın əmri ilə belə bəziyiblər. Əhməd bu xəbəri eşidəndə sevindiyindən bilmədi neynəsin. Tez qayıtdı geri. Bir az çobandan aralanandan sonra qoyun dərsini dəsmaldan açıb girdi içinə. Özünü vurdu qoyunların arasına. Sürünə-sürünə keçib gəldi öz kəndlərinə. Gördü adamlar qalıblar əlləri qoyunlarında. Bilmirlər neynəsinlər. Həmin gün xanın suallarına cavab verməsələr, kəndləri əldən çıxacaq. Əhməd irəli yeriyib dedi, Cəmaat, mənə bir hündür dəvə, bir də keçi verin. Gedəcəm xanın şəhərinə, onun suallarına cavab verib, kəndimizi xətadan qurtaracam. Əhmədin sözünə hamı gülüşdü. Dedilər, Bala, yəqin sənin ölümün yetib. Bəs qorxmursan ki, xanın qəzəbinə gələsən? Əhməd dedi, mən xandan qorxmuram. Adamlar dedilər, Bala, xan səni görən kimi deyəcək ki, yəqin mənə ələ salıblar. Bu kənddə bir adam tapmadılar ki, mənim yanıma uşaq-muşağı göndəriblər. Əhməd dedi, İstədiyim heyvanları verin. Dalısı ilə işiniz yoxdur. Cəmaat gördü ki, başqa əlac yoxdur. Bir hündür boylu dəvə tapıb, Əhmədi mindirdilər üstünə. Bir keçinin də boğazına kəndir bağlayıb, ucunu verdilər Əhmədə. Əhməd almaları da götürüb, başladı xanın şəhərinə tərəf yol getməyə. Xanın adamları Əhmədi apardılar saraya. Xan Əhmədi görən kimi qəzəbləndi. İstədi onu zindana saldırsın. Amma keçini görüb fikirləşdi ki, suallarımın birini tapıblar. Görək o birilərinə necə cavab verəcəklər. Odur ki, dedi, Bala, mən demişdim ki, yanıma göndərdiyiniz adam məndən hündür olmalıdır. Mən gərək onunla danışanda aşağıdan yuxarı baxım. Bəs buna niyə əməl eləməmsiz? Əhməd dedi, Xan sağ olsun. Məyər görmürsünüz ki, mən dəvənin üstündə sizdən çox hündürdəyəm. Özü də aşağıdan yuxarıya mənə baxıb danışırsınız. Elə siz deyəndir də? Xan dedi, Axı sən dəvədən düşsən, mənim dizimdən də aşağı dayanarsan. Əhməd dedi, Mən niyə dəvədən düşürəm ki, səndən də aşağıda duram? Xan gördü, uşaq hazır cavabdır. Odur ki, dedi, Bala, di almaların sirrini de görüm. Əhməd dedi, Xan sağ olsun, sizin şərtiniz olan kimi mənim də şərtim var. Əmr eləyin cəmaat yığılsın şəhər meydanına, orada almaların sirrini açıb deyim. Xan nə qədər elədi ki, burada de. Oğlan razı olmadı. Xan dedi, Sən ki belə tərsliy eləyirsən, almaların sirrini düz deyə bilməsən, boynunu vurduracam. Əhməd dedi, Mən razıyam. Bəli, xan əmr verdi. Şəhər meydanında taxt quruldu. Cəmaat hamısı ora yığıldı. Xan da bir dəstə adamla meydana gəldi. Əhməd irəli yeriyib dedi, Xan sağ olsun, mən sualların cavabını düz tapsam, bizim kəndimizə toxunmamalısan. Bir də zindana saldığın qocalarımızı azad eləməlisən. Tapa bilməsəm, nə istəyirsən elə. Xan söz verdi ki, şərtlərə razıdır. Əhməd bir qab su istədi. O saat gətirdilər. O almaların üçünü də suya saldı. Almaların biri çöktü suyun dibinə. İkincisi qaldı suyun ortasında. Üçüncüsü isə lap suyun üzündə üzdü. Əhməd dedi, Birinci, bu ilki təzə alma olduğu üçün canı şirəlidir. Ağırdır. Odur ki, çöktü qabın dibinə. İkinci alma keçən ilkidir. Bir qədər suyunu çəkib,
quruyub deyə suyun ortasında qalıb. Üçüncü alma isə 3 il bundan əvvəlkidir. O tamam suyunu çəkib, yüngülləşib. Ona görə də suyun üzündə üzür. Xanın adamları gördülər, Əhməd düz deyir. Odur ki, qaldılar məətəl. Xan fikrini dəyişmək istədi. Amma gördü ki, onda cəmaatın arasında hörmətdən düşəcək. Əlacı kəsildi. Qocaları zindandan azad elədi. Kəndə toxunmayacağına söz verdi. Əhməd qocaları da götürüb öz kəndlərinə qayıtdı. Kənd cəmaatı bu şad xəbəri eşidib Əhmədin qabağına çıxdı. Ona afərin deyib alqış elədi. Balaca Əhməd öz ağlı, bacarığı və tədbiri ilə kəndi xilas elədi. Göydən üç alma düşdü. Biri nağıl söyləyənin, biri məsləhət verən qocanın, biri də Əhmədin.